الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين السلام عليكم ورحمة الله وبركاته Möhtərəm müsəlmanlar, İmam Ən-Nəvəvinin Riyadus-Salihin Salihlər Baxçası kitabından hədisləri keçməyə davam edirik və səbir bölümündə idik biz. Və bu günləri və bu gün yenə də səbirlə, yəni səbir etməyə təşviq edən bir neçə hədisi götürəcəyik. Yəni, İmam Nəvəvinin öz kitabında gətirdiyi bir neçə hədisi götürəcəyik. Və birinci hədis Ənəs radiyallahu anhudan gəlir. Ənəs radiyallahu anhu deyir ki, Marran nəbiyyü sallallahu aleyhi və səlləmə bimraətin təbki ində qabrin. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir qəbrin başında ağlayan bir qadının yanından keçdi. Fəqal və dedi, İttəqilləhə vasbiri, Allahdan qorx və səbr et. Fəqalət, yəni qadın dedi, İleykə ənni, İleykə ənni, yəni qadın Peyğəmbərimiz s.ə.v-i tanımır və ona görə deyir ki, İleykə ənni, yəni əl çək məndən. Yəni, uzaqlaş, get. Fə innəkə ləm tusib musibi musibəti. Yəni, sən, mənim başıma gələn sənin başına gəlməyib. Və ləm tə'rifhu. Yəni, qadın Peyğəmbər s.ə.v-i tanımadı. Ona görə belə dedi. Fə qilə ləhə innəhu nəbiyyü sallallahu aleyhi və səlləmə. Və sonra, yəni, Peyğəmbərimiz s.ə.v gələndən sonra qadına deyildi ki, bu peyğəmbərimiz peyğəmbər sallallahu əleyhi və səlləmdir, peyğəmbərdir. Fəətət bəbən-nəbiyyi sallallahu əleyhi və səlləm. Və qadın da peyğəmbərimiz sallallahu əleyhi və səlləmin evinə gəlir. Gəlir ki, üzrxahlıq etməyə. Fələm təcid indəhu bəvvabin. Və onun qapısında, yəni qapıçılar görmədi. Qapıçı və yaxud qoruyan və s. yəni görmədi. Fəqalət ləm ə'rifkə. Yəni qadın deyir ki, ey Allahın elçisi, mən səni tanımadım. Fəqalə, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, İnnəmə sabru ində sadmətil ulə. Həqiqətən səbir, əsl səbir, müsibətin ilk sarsıntı anında edilən səbirdir. Yəni, müsibət ilk baş verəndə edilən səbirdir. Hədisi Buxari və Müslim rəvayət etmişlər. Müslimin rəvayətində isə öz körpəsi üçün ağlayırdı ifadəsi var. Yəni, bildirilir ki, nə üçün, kimin qəbri idi? Övladının qəbri idi. Və bu hədis, bir çox faydalar var burada. Həmçinin bu hədis göstərir ki, demək, təriflənən və həmçində İslam dininin təşviq etdiyi səbir, müsibət ilk baş verən anda edilən səbirdir. Yəni, əsl səbir orada lazımdır. Çünki, demək, vaxt keçdikcə, onsuz da insan getdikcə unudur. Yəni, öz müsibətini unudur, başına gələn dərdi unudur. Əsl səbir, hansı ki, İslam dini ona rəğbətləndirib və həmçində ona böyük savabı var, əcri var, və bu, hansı səbirdir? İlk baş verəndə, yəni müsibət ilk baş verəndə edilən səbirdir. Çünki sonra insan, sonra ola bilər peşman olsun. Məsələn, səbir etməsin, insan hansısa bir demək, səbirsizliyi etsin və hansısa bir xoşa gəlməz əməl etsin və yaxud söz işlətsin, sonra peşman olsun. Artıq işlədib bu sözü deyib və yaxud ola bilər səbirsizliyi edər, kimisə vurar, kiməsə xəsarət yetirər və yaxud öldürər və sonra peşman, sonraki bizdə bir məsəl var, sonraki peşmançılıq fayda verməz. Və ona görə İslam dini bildirir ki, əsl səbir müsibət ilk baş verəndə edilən səbirdir. Və
Həmçinin bu hədisdə olan faydalardan biri budur ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin ədəbi, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm necə ədəblə, əxlaqla davrandı. Yəni, qadın onu tanımadı, ona dedi ki, əl çəkməndən, buna baxmayaraq Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ona heç nə demədi. Həmçinin Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin təvazökar olması, təvazökarlığı, belə ki, öz qapısında qapıçı yoxdur, yox idi. Yəni, onun qapısında qapıçı yoxdur. Onun qədər alimlər buradan götürürlər ki, əgər insan elm əhlinsə və yaxud onun qapısına gəlib nəsə soruşacaqlar və s. belə bir insansa, o zaman o insan mani olmamalıdır, qadağan etməməlidir insanlara. Gəlib ondan nəsə soruşsalar. Və həmçinin burada, bu hədisdə, demək, bir məsələ var. Qadınların qəbristanlığı ziyarət etməsi məsələsi. Yəni, bu hədisi əslində, bildiyimiz kimi alimlər qadınların qəbristanlığı ziyarət etməsi məsələsində fikir ayrılığındadırlar. Bəzi alimlər icazəli görürlər. Necə ki, əksər alimləri rəyi. Və o hədislərdən və onların dəlillərindən də biri bu hədisdir. Ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qadına heç nə demədi. Və həmçinin başqa hədislər də var. Başqa hədislər də var. Ayşə radiyallahu anhə deyir ki, əgər qəbristanlığı ziyarət etsəm, hansı duanı deyim və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem ona dua verədir. Lakin, bir qrup alim, onlardan da biri İmam Əhməd, məsələn, başqa bir hədisə əsaslanaraq, Lə'nəllahu zəvvaratil qubur. Allah Taala qəbirləri, burada zəvvarat sözü işlənir, yəni çox ziyarət edən qadınlara lənət eləsin. Yəni bu hədisi əsas götürərək deyirlər ki, qadağandır, haramdır, hətta günahdır deyirlər. Və lakin o digər yəni icazə verən alimlər isə deyirlər ki, burada zəvvarat, yəni çox ziyarət edən, amma bəzən ziyarət etsə və həmçində qəbristanlıqda şəriətin haram buyurmadığı əməlləri etməsələr, bu halda bir qabahət yoxdur. Və bu hədisdə deyirlər ki, nəzərdə tutulur o qadınlar ki, onlar qəbristanlığa gedib və şəriətin qadağan etdiyi əməlləri edirlər. Çünki qadın ümumiyyətlə xilqətcə zəifdir, həssasdır. Məsələn, elə bu hədisdən göründüyü kimi. Məsələn, dayanıb qəbrin üstündə ağlayır. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm görürsünüzmü, səbirsizlik eləyir. Və deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə mənim başıma gələn sənin başına gəlməyib. Halbuki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem başına ondan da böyük müsibətlər gəlib. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem sağlığında 3 qızını itirib, 2 oğlunu itirib və başqa müsibətlər. Çünki peyğəmbərlər ümumiyyətlə başlarına ən çox müsibət gələn insanlardır. Və onlardan sonra isə peyğəmbərlərə daha yaxın olan və bu cür. Və bu qadın tanımadı Peyğəmbərə və belə bir söz işlətdi. Əslində, belə bir söz işlətmək düzgün deyil. Çünki sən bilmirsən qarşındakı sənin başına gələnlərdən daha ağırını yaşayıb, yoxsa yaşamayıb. Və ona görə qadın zəifdir. Zəif olduğuna görə alimlər ümumiyyətlə, bəzi alimlər qadağan edirlər. Deyirlər ki, olmaz. Necə ki, İmam Əhməd bu rəydədir və həmçində, demək, məsələn, bu günümüzdə həcə və ümrəyə gedənlər, ziyarətçilər görürlər ki, orada məsələn, Bəqi qəbristanlığına qadınları buraxmırlar. Bəzilər bunu adlandırırlar, deyirlər, vahabilər qadınları qəbristanlığa qoymurlar. Elə deyil, bu alimlərin rəylərindən biridir. İmam Əhməd də bu rəydədir və Saudi Ərəbistanda Həmbəli məsəbini əsas götürür. Və ona görə qadağan da onlarda. Amma üstün olan rəy isə, necə ki, Şeyx Albani və s. digər alimlər bu rəydədir. Doğru rəy budur ki, qadın olar getmək, lakin müəyyən şərtlər daxilində, şəriətin qadağan buyurduğu əməlləri etməsin və s. Və Peyğəmbərimiz s.ə.v. nə dedi qadına? Dedi ki, İttəqilləhə vasbiri, Allahdan qorx. Yəni, ona birinci təqvalı olmağı tövsiyə etdi. Və təqva da nədir? Təqva odur ki, İstənilən halda, hər bir halda, həm sözdə, həm əməldə Allahın qanunlarını, Allahın şəriətini əsas götürmək. Budur təqva.
Ona görə təqva Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir çox möcüzələrində möcüzəni başlayanda ilk növbədə təqvalı olmağa çalışırdı, çağırırdı. Həmçinin Allah Taala Qurani-Kərimdə hətta peyğəmbərə belə xitab edir ki, deyir ki: "Ya eyyuhannabi yuttaqilla." Ey Allahın elçisi, Allahdan qorx. Yəni təqvalı ol. Və təqva Allah Taalanın bizdən əvvəlki ümmətlərə və həmçinin də bizə etdiyi tövsiyədir. Və ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ona təqvalı olmağı buyurur. Və sonra deyir ki: "Vasbiri, səbr et." Və həmçinin bu hədisdə olan faydalardan biri budur ki, cahilliyin üzr olması. Necə ki, Şeyx Hüseymin gətirir bu faydanı. Yəni, bu hədisdən çıxardır. Deyir, cəhalət üzrdür. Niyə görə? Çünki qadın bilmirdi, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmi tanımırdı və ona bu sözləri dedi və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm qəbul elədi ondan üzrxaqlığı. Halbuki bu Peyğəmbərə belə bir şey demək əslində böyük bir qəbahətdir Peyğəmbərə demək. Lakin Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bilmədiyinə görə həmin qadını nə elədi? Üzürlü saydı. Və Şeyx Hüseymin burdan çıxardı, bu hədisdən çıxardı ki, bu hədis dəlalət edir ki, demək, cəhalət üzürdür. Və həmçinin bayaq qeyd elədiyimiz kimi Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin təvazökarlığı, təvazökar olması, yəni qapısında heç kim saxlamırdı. Və həmçinin hədisdən bayaq qeyd elədiyimiz kimi müsibət ilk sarsıntı anında səbrin müsibətin ilk sarsıntı anında edilən səbr olmasıdır. Və bunu nəsihət etmək. Yəni məsələn başına bir müsibət gələn insan varsa ona bunu tövsiyə etmək yaxşıdır. Deyirsən ki, qardaş səbr et, yəni bəla indi baş verib məsələn müsibət və qardaş əsl səbr indi lazımdır. İndi lazımdır. Və növbəti hədisimiz Əbu Hüreyrədən rəvayət olunur. Əbu Hüreyrə deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin belə demişdir. Uca Allah buyurur, yəni qüdsi hədisdir bu. Yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allahın adından danışır. Və bu belə hədislərə deyilir qüdsi hədis. Uca Allah buyurur, mümin qulumun, birinci ərəbcə oxuyaq, məli əbdi əl-mü'mini indi cəzəun izə qabəttu safiyyəhu min əhli dünyə thumma əhtəsəbəhu illəl cənnə. Peyğəmbərimiz Allah-u Teala buyurur ki, mömin qulumun sevdiyi bir adamın, yəni dünyada sevdiyi bir adamın canını aldığım zaman o buna səbir edib savabını Allahdan umarsa, mənim ona verəcəyim mükafat ancaq cənnət olar. Hədisi Buxari rəvayət edib. Və bu hədisdə həqiqətən də səbir etməyə təşviq edən hədislərdən biridir. Yəni insanın bu dünyada sevdiyi insanlar var. Valideynlər, məsələn, övlad və s. Və insan bu sevdiyi insanlardan birini itirərsə və onlara səbir edərsə, yəni onların itkisinə və savabını Allahdan umarsa, Allah Taala buyurur ki, mən o quluma cənnəti verərəm. Və burada fikir versəz, Allah Taala buyurur ki, məli əbdi əl-mü'mini, mümin quluma, yəni mümin, bu şərtdir. Çünki bütün əməlləri, yəni bütün bu dünyada edilən savab əməllərin, yaxşı əməllərə savab qazanmaq üçün əsas şərtlərdən biri mömin olmaqdır. Çünki qeyri-mömin insan, onlar da yaxşı işlər görür. Lakin bunlara görə onlar savab qazanmır. Çünki mömin olmaq şərtdir. Yaxşı, sual verə bilərsiniz, onların əməli itirmi? Xeyr, Allah Taala ədalətlidir. Hikmət sahibidir. Allah Taala, uca Allah onların etdiyi yaxşılıqların əvəzini bu dünyada verir onlara. Necə verir? Afiyət, var dövlət və s. Oğul, uşaq və s. Bunlarla əvəz edir.
Amma qiyamət günü isə onların heç bir payı yoxdur. Ona görə də baxırsan bəzi cahillər qeyd edirlər ki, niyə görə kafirlərlə yaxşı yaşayır, filan ölkə nə bilim belədir. Allah Taala bu dünyada verir onlara. Və niyə görə möminlər müsəlman ölkələri imtihan olunur? İmtihandır. İmtihan dünyasıdır. Və ona görə mömin burada şərtdir. Və biz Qurani kərimə baxsaq, bir çox ayələrdə Allah Taala mömin yəni əməllərin qəbul olunması üçün və həmçində cənnət mükafatı üçün mömin olmağı şərt qoyur. Məsələn, İsra surəsi 19-cu ayədə Allah Taala buyurur ki, وَمَنْ اَرَادَ الْآخِرَةَ وَسَعَى لَهَا سَعْيَهَا وَهُوَ مُؤْمِنٌ فَأُولَٰئِكَ كَانَ سَعْيُهُمْ مَشْكُورًا Allah Taala buyurur ki, kim ahirətə can atarsa və mömin olaraq, yəni mömin olaraq ahirətə can atarsa, onların bu can atmağı və yəni ahirətə çalışmaqları nə olacaq? Mükafatlandırılacaq, məşkura. Həmçinin başqa bir ayə. Allah Taala buyurur ki, "Mən əminə salihən min zəkərin əv unsə və huvə mu'minun." Mömin olaraq yaxşı əməl görən elə bir kişi və qadın yoxdur ki, "Neyyəri fələnuhyiyənəhu həyətən tayyibə." Biz ona bu dünyada gözəl həyat bəxş etməyək. وَلَنَجْزِيَنَّهُمْ اَجْرَهُمْ بِأَحْسَنِ مَا كَانُوا يَعْمَلُونَ Və etdikləri ən gözəl əməllərinə görə də mükafat verəcəyik. Və fikir verirsiniz, burada nədir? Mömin olaraq. Mömin olaraq şərt qoydu Allah Taala. Həmçinin başqa bir ayə, Allah Taala buyurur ki, يَرْحَمُكَ اللَّهُ فَمَنْ يَعْمَلْ مِنَ الصَّالِحَاتِ وَهُوَ مُؤْمِنٌ فَلَا كُفْرَانَ لِسَعْيِهِ Mömin olaraq, Salih əməl görənlərin əməlləri puç edilməz. Və biz və innə ləhu kətibun. Biz onun əməllərini yazırıq. Bu kimi ayə, buna oxşar ayələr çoxdur. Ki, burada mömin olmaq şərtdir. Mömin də nədir? Mömin ilk növbədə imanın şərtləri kəlmə-i şəhadət. Və bu hədis demək dəlalət edir ki, insan əgər hansısa bir əzizini itiribsə və buna görə savab, Allahdan savab umarsa, səbir edərsə, asilik etməzsə, o halda Allah Taala ona cənnəti verər. Bu qədər bu hədis barədə, qardaşlar. Növbəti hədisimiz Ayşə radiyallahu anhədən gəlir. عن عائشة رضي الله عنها أنها سألت رسول الله صلى الله عليه وسلم عن الطاعون يعني bu hədis xəstəliklərə səbr etməyə təşviq edir. Yəni xəstəliklərə səbr etməyin savabı. Ayşə radiyallahu anha deyir ki, bir dəfə peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən taun xəstəliyi barədə soruşdum, vəba xəstəliyi. فأخبرها أنه كان عذابا يبعثه الله تعالى على من يشاء. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm xəbər verdi Ayşəyə, bu xəstəlik, taun xəstəlik əvvəlki ümmətlərdə Allah Taala əzab olaraq bu xəstəliyi göndərirdi. Düçar edirdi insanlara, istədiklərinə, istədiyi insanlara. Fəcəaləhu Allahu Taala rahmetan lilmu'minin. Bizim ümmətdə isə, yəni müsəlmanlara baş verməsi isə bu rəhmətdir. Çünki fikir versək, hətta Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin dövründən sonra vəba xəstəliyi baş verib və bir çox səhabələr vəba xəstəliyindən ölüblər. Fəleysə min əbdin yəqəu fit-tauni fəyəmkuthu fi bələdihi sabiran muhtəsiban ya'lamu annahu la yusibuhu illa ma kataba Allahu lahu illa kana lahu mislu əcri şəhid. Deyir, elə bir mömin yoxdur ki, taun xəstəliyinə tutulmuş, elə bir mömin bir adam yoxdur ki, savabını Allahdan diləyərək, başına Allahın yazdığından başqa bir şey gəlməyəcəyini etiqad edərək, yaşadığı yerdə qalarsa, ona şəhidin savabı qədər savab yazılar. Və burada fikir versək, 4 şərt var. Yəni bu savaba nail olmaq üçün 4 şərt. 4 şeyi qeyd edir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Birinci növbədə yəm kusufi bələdihi. Ölkəsində qalmağı.
Yəni baxmayaraq ki, tutulub bu xəstəliyə, həmin ölkəni tərk etməmək. Fikir verirsiniz, bu karantin deməkdir. Yəni indi bu həkimlərin, bu tibb elminin, alimlərinin tətbiq etdikləri karantin 14 əsr bundan əvvəl Peyğəmbərimiz s.ə.v tərəfindən bildirilib. Sonra deyirlər ki, İslam dini geridə qalıb, İslam dini və s. və s. Elə deyil, qardaşlar. İslam dini hər bir şeydən xəbər verib və cəmiyyətin islah olunması, cəmiyyətin sağlamlığı üçün həm mənəvi, həm fiziki hər bir şeyi bildirib. Fikir verin, 14 əsr bundan əvvəl. Başqa bir hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, İzə səmi'tum bihi, yəni taun xəstəliyi, bi ardin fələ tədxuluhə. Yəni, əgər eşitsəz ki, bir ərazidə, bir şəhərdə taun xəstəliyi, vəba xəstəliyi düşüb, düşər olub, düşüb, ora girməyin. Niyə görə? Çünki təhlükəyə atma özünü. Yoxsa İslam dini səbəblərdən tutmağı da buyurur. وَإِذَا وَقَعَ وَأَنْتُمْ بِأَرْضٍ فَلَا تَخْرُجُوا مِنْهَا Əgər siz orada olduğunuz halda baş verərsə, oranı tərk eləməyin. Bu karantindir. Çünki niyə? Qaçarsan və bu mikrob, virus sənin üstündə olar, gedərsən başqa ölkələrə salarsan, başqa şəhərlərə və s. Və Peyğəmbərimiz s.ə.v. buyurur ki, əgər bir insan bu xəstəliyə tutularsa, birinci növbədə ölkəsində qalarsa, getməzsə, sabiran, səbr edərsə, muhtəsibən, yəni savabını Allahdan umarsa, üçüncü daha doğrusu, ölkəsində qalarsa, səbr edərsə, savabını Allahdan umarsa, yə'ləmu ənnəhu lə yusibuhu illə mə kətəbəllahu ləhu. Və həmçinin etiqad etsə ki, Allahın ona yazdığından başqa bir şey ona baş verməyəcək. Yəni, təvəkkül eləsə Allaha. Allah qədərə iman gətirsə və bu halda ölərsə, Allah təala ona şəhid savabı yazar. Və bəzi alimlər qeyd edirlər ki, burada demək, taun xəstəliyi dedikdə istənilən yolxucu xəstəlikdir. Belə deyənlər var. Və bəzilərdə yox, məhz burada vəba nəzərə tutulur, amma Allahın rəhməti böyükdür, yəni istənilən yolxucu xəstəlik yəni buna aiddir. Və bu hədis barədə də bu qədər, qardaşlar. Növbəti və sonuncu hədisimiz Ənəs radiyallahu anhudan gəlir. Səmiyyətü Rasulullah sallallahu aleyhi ve səlləm yəqul. Deyir, Peyğəmbərimiz sallallahu aleyhi ve səlləm belə dediyini eşitdim. Sallallahu aleyhi ve səlləm. Allah təala buyurur. İnnə Allah əzzə və cəllə qal. Allah əzzə və cəllə buyurur. İzəbtəleytü əbdi bi həbibətəyhi fəsabəra əvvəttuhu minhümə əl-cənnətə. Yəni, bu hədisdə Peyğəmbər s.ə.v. deyir ki, Allah təala buyurur ki, əgər qulumu onun iki sevimlisi, yəni gözləri nəzərdə tutulur burada, qəsd edilir. İki gözü ilə imtihan edərəmsə, yəni ondan alaramsa və o səbr edərsə, bunun əvəzinə ona cənnəti verərəm. Və bu hədisdə bədən üzvlərindən hansısa bir hissiyatını itirən və yaxud orqanını itirən, yəni bu insanlara aiddir. Və niyə görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, həbibətəyi, Allah təala buyurur həbibətəyi, yəni onun iki sevdiyi iki şeylə, yəni göz həqiqətən də insan üçün çox əzizdir. Yəni göz böyük bir nemətdir əslində. Yəni biz ola bilər bu nemətə o qədər də dəyər vermirik, amma mən deyərdim ki, hidayət neməti və s. afiyyətdən sonra ən böyük neymətlərdən biridir, göz neyməti. Və ona görə də Allah təala bunun əvəzinə nə verir? Cənnət verir. Və gözün, ümumiyyətlə, insan gərək bütün hər bir neymətin şükrü olduğu kimi gözün də şükrünü versin. Və gözün şükrü nədir? Harama baxmamaq. Yəni, həm dillə şükür etməkdən də əlavə harama baxmamaq. Ona görə də insan, insanlar ki, məsələn, səhlənkarlıq edirlər bu harama baxmaq məsələsində, qoy bunu fikirləşsinlər. Fikirləşsinlər ki, Allah təala buna böyük bir neymət verib. Və halbuki bir çox insanlar bu neymətdən məhrumdur. Allah təala ondan da ala bilər o neyməti.
Ona görə də şükrü nədir? Əgər istəyirsənsə, demək, bu səndə olan bu nemət davamlı olsun, davamiyyətli olsun, şükür et. Harama baxma. Və Allahın sənə verdiyi bu nemətlə Allahın razı qaldığı işlərə çalış, can at. Və ona görə də salih insanlar olub ki, məsələn, yaşlı olublar, amma güclü, qüvvətli olublar. Onlardan soruşanda ki, niyə görə belə yaşlısan, amma güclü, qüvvətlisən? Deyir ki, mən cavanlıqda bunu Allah üçün qorudum, yəni haramlardan qorudum, Allah sana da indi onları mənim üçün qoruyub. Və ona görə də göz neyməti çox böyük bir neymətdir və ona görə Allah sana buyurur ki, qulumu onun sevdiyi iki şey ilə sınadığım zaman səbir edərsə, onların əvəzinə ona cənnəti bəxş edərəm. Cənnət sözsüz ki, daha böyükdür. Daha böyük neymətdir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bir hədisdə buyurur ki, deyir, birinizin cənnətdəki qamçısı boyda yeri, yəni cənnətdə qamçı bilirsiniz də, o heyvanı vurmaq üçün atı və s. istifadə olunan. O qamçı boyda yer dünya və onun içindəkilərdən daha xeyirlidir. Yəni cənnətin səfirliyin, deməniz, qamçı boyda olan yer. Ona görə Allah Taala nə edir? Cənnətlə əvəz edir, cənnət verir. Və sözsüz ki, bu böyük bir demək mükafatdır. Lakin bunun yəni gözünü itirməyə səbr etmək də böyük bir səbr tələb edir. Böyük bir səbr tələb edir insandan. Və həmçində, qardaşlar, yəni gözün kör olması əsas, necə ki, Allah Taala Quranda buyurur ki, həqiqətən gözlər kör olmaz. Lakin kökslərdəki qəlblər kör olar. Yəni, əsas insanın qəlbi kör olmasın. Haqqı görsün, haqqı əməl etsin, mömin olsun, iman gətsin. O ki, qalı gözlər əslində, necə ki, Allah Taala buyurur, kör olmur. Və bu hədis də barədə bu qədər, qardaşlar. Allahdan istəyirəm ki, Allah Taala bizi eşidib faydalardan etsin. Allah Taala bizi sabit etsin. Allah Taala ölkəmizi qorusun, dövlət başçımızı qorusun, əskərlərimizi qorusun. Və bizim keşiyimizdə duran, sərhədlərimizi qoruyan əskərləri qorusun. Allah Taala düşmənimizi rəzil etsin və həmişə bizə qələbə sevincini biz üçün daimi sabit etsin. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə alihi və ashabihi ecmaîn.